Vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. İdman TV-nin efirində idman və media proqramıdır. Həftənin cümə axşamı saat 21:30. Yenə də Azərbaycan və dünya idman mediasının əsas önəmli hadisələri məhz idman və media verilişində müzakirə olunacaq. Təbii ki, danışılası kifayət qədər mövzu var. Sevindirici xəbərlər də gəlməkdədir. Azərbaycan çempionatı ilə, futbol üzrə Azərbaycan çempionatı ilə bağlı. Deyəsən, bizim futbol çempionatımız Azərbaycanda koronavirus pandemiyasına görə dayandırılmış idman yarışları arasında ən tez bərpa olunan çempionat olacaq. Bu və digər xəbərlərimiz də var. Dünya idman arenalarında vəziyyət necədir? Orada yarışlar postpandemiya dövrü üçün nə vaxt başlayacaq? Bütün bunlar haqqında təbii ki, digər mühüm xəbərlər, transfer xəbərləri haqqında bugün maraqlı müzakirələr aparacağıq. Studiyamızın qonağını istərdim ilk öncə təqdim edim. Bizim daimi ekspertlərdən biri Futbol Press Az saytının baş redaktoru Elçin Cəlilov bizimlə birlikdə. Elçin, xoş gördük. Xoş gördük. Və qeyd etdiyimiz kimi, hörmətli tamaşaçılar, çox önəmli bir xəbərlə başlayırıq. Bugün Klublar Komitəsinin video formatda iclası keçirilib, video konferans şəklində. Bilirsiniz ki, pandemiya dövründə hal-hazırda məhz bu üsulla bir çox iclaslar keçirilir həm Azərbaycanda, həm də ölkədən kənarda. Və iclasda çox maraqlı, təbii ki, məsələlər. İlk növbədə Premier Liqanın bərpası müzakirə olunub və böyük ehtimalla Azərbaycan Premier Liqası hələ ki dəqiq tarix bilinməsə də iyunun əvvəllərində, iyunun 5-nə qədər başlaya bilər. Və bununla bağlı artıq bundan öncə də xəbərlər gəzirdi ki, səhv etməmsə, Elçin, sizin sayt vasitəsində də bir 10 gün bundan öncə xəbər yayılmışdı ki, xəbər yazılmışdı ki, çempionatın başlaması ilə bağlı işlər görülür və artıq sabahdan klublara hətta məşq üçün icazə verilə də bilər. İstərdim bu barədə bu mövzu ilə başlayaq. Ümumiyyətlə, çempionatın bərpasına inam nə dərəcədədir və inşallah hər şey və inanaq ki, koronavirus pandemiyası ilə bağlı vəziyyət də stabilləşəcək və nəhayət ki, futbol azarkeşlərinin intizarına son qoyulacaq. Nəhayət, çünki ümumiyyətlə pandemiyaya görə bu karantin həyatı iflic eləmişdi, tək bizdə yox, bütün dünyada. Və biz bilirik ki, əyləncə kimi insanların əyləncəsi, asudə vaxtının keçməsi üçün ən uyğun vasitələrdən biri də idman yarışları idi və bunun da şahı futboldur. Futbolun donması hamını, belə deyək ki, narahat edən bir məqam idi. Azərbaycan çempionatında, Azərbaycan futbolunun nə vaxt bərpa olunması, çünki bəzi ölkələrdə artıq yumşalma gedirdi karantinlə bağlı. Bəs Azərbaycan futbolunda vəziyyət necə olacaq? Bu suala biraz gec cavab verildi. Əslində, bugün də hələ də tam biz bilmirik cavabı nədir rəsmən. Amma ötən həftə biz Futbol Press saytından xəbər verilmişdi ki, AFFA rəsmiləri, AFFA rəhbərliyi bununla bağlı müvafiq qurumlara, operativ qərargaha müraciət ünvanlayıb, xahiş edib ki, yəni bu məsələyə baxılsın. Çünki nəyə görə? Çünki Avropanın böyük ölkələri, yəni məsəl üçün hətta bir çox ölkələri, tək böyük ölkələr deyil. Pandemiyanın ocaq ölkələrindən məsəl üçün Almaniyada, İtaliyada, İspaniyada, İngiltərədə bu ölkələr artıq ən geci iyunun ortalarına qədər ölkə futbolunun çempionatının bərpası haqqında müzakirələr və hətta qərar verənlər var. Rəsmi qərar verənlər də var, bəli. Ona görə də təbii olaraq Azərbaycanın da bu prosesin başlayacağı gözlənilən idi. Bugünkü iclasda mən düşünürəm ki, hələ rəsmən qərar açıqlanmasa da böyük ehtimalla, yəni böyük faizinə bu qərar müsbətə doğru olacaq. Təxmini xəbərlər belədir ki, 15-20-si arası bu ayın klublara, məşqlərə icazə veriləcək və 2-3 həftə arası məşqlər olacaq ki, çünki böyük fasilədir bu. Bu fasilədə futbolçuların, idmançıların fiziki formalarının bərpası üçün zaman lazım olacaq. Təxmini hesablamalar odur ki, ən yaxşı halda, ən pis halda iyunun əvvəllərinə qədər, hətta 5-nə qədər hətta bildirilir. Mayın axırı və iyunun əvvəllərinə qədər ölkə çempionatının bərpa olması gözlənilir, amma hansı formada, reqlament necə olacaq, o artıq başqa. Təqvimin artıq sonradan günlərə salınması, bu sırf artıq texniki məsələdir. Əsas odur ki, başlasın. Əsas odur ki, başlasın, təbii ki. Əsas ilk addımın atılmasıdır. Və təbii ki, yəqin buna görə elə dünən xəbərlər çıxmışdı ki, AFFA hakimləri. Mən elə o xəbərdən bir qədər sonra artıq sanki şübhələndim ki, çempionat başlayır. Çünki hakimlərin koronavirus testindən keçirilməsi, klublara tövsiyə ki, artıq futbolçuları keçirsin. Şartlar bəli, dünəndən artıq var idi və çox güman ki, belə gedirsə çempionatımız başlayacaq. Əlbəttə, bu çox xoş bir xəbərdir. Sənin də qeyd etdiyin kimi 8 tur qalıb bizdə. Yəqin ki, kubokla da bağlı müəyyən qərarlar veriləcək. Mənə elə gəlir ki, kubokun yarın final oyunlarının bir oyunluq olması labid ola bilər burada. Əgər olsa, mənə elə gəlir ki, klublar da bundan inciməz. Klublar razı olar. Çünki təqvim də sıxdı. Təqvim sıxdı, təbii ki. Nuda başlasa, Avrokubok məsələləri də var. İndi UEFA da bu məsələləri müzakirə edir. Çalışırlar ki, əvvəl avqustu keçməsin. Çünki Avrokuboklar sentyabrın
ortalarına kadar yeni mövsümü nəzər tuturam. Başlasa belə o vaxta kadar hazırlaşmaq müddəti var. Ona görə də çempionat gələk tez qutarsın ki, klublar da təlim məşq toplanışı üçün ən azı bir ay vaxt lazım olacaq. Çünki kubokda olan ölkə klubların biz adına baxırıq, onların da şansı var. Ölkə çempionatından deyil, kubokdan vəsiqə qazanmaq ən azı iki ad var orada, üç ad var. Ona görə də o komandalarına inanmıram ki, etiraz eləsinlər tək oyunlara. Bu video konferansda, bugünkü video konferansda yəqin ki, bütün bu məsələlər müzakirə olunub. Yəni, yaxın günlərdə də tam dəqiq yəqin ki, rəsmi açıqlamaları biz görəcəyik. Hətta rəsmi vaxt da ola bilsin ki, elan oluna bilər. Ən əsası odur ki, təbii ki, Azərbaycan çempionatının başladılması üçün artıq çox önəmli bir addım atılıb. Digər mövzularla davam edirik. Təbii ki, əsas gündəmimiz yenə futboldur və çox maraqlı bir xəbər indi sizə təqdim edəcəyik. Futbol Plus qəzətinin xəbəri, Futbol Plus qəzətinin rəsmi saytında çıxan xəbər. AFFA əcnəbi mütəxəssislərdən imtina edir belə bir xəbərdə. AFFA əcnəbi mütəxəssisləri yola salır. Təbii ki, burada bir çox önəmli punktlar göstərilib. Nəyə görə bu addım atılır? Çünki biz koronavirus pandemiyasına görə ümumiyyətlə idmana ziyan dəyir. Burada AFFA da istisna deyil. Digər tərəfdən də neftin qiymətinin düşməsi. Şübhəsiz ki, AFFA-nın əsas sponsoru Sokardır. Burada gəlirlərdən də, yəni çempionata federasiya ayrılan sponsor gəlirlərindən də söhbət gedə bilər. Yəqin ki, bütün bunları nəzərə alaraq artıq bir qədər daha ödənişli təbii ki sayılan əcnəbi mütəxəssislərin ölkəmizdə qalmasına o qədər də lüzum görmür AFFA. Əlbəttə bu yenə deyirik, bu bir iddiadır, bu bir saytın iddiasıdır, amma belə görünür ki, hadisələrin gedişi onu göstərir. Yəni, bəlkə də bu çox güman ki, belə ola bilər. Bu mövzu həddindən artıq çox müzakirə olunub. Bu ətrafda müxtəlif çeşidli xəbərlər çıxıb indiyə kimi. Bunu yəni bir dəfəlik bilmək lazımdır ki, AFFA dəfələrlə açıqlayıb bu səpkidə olan xəbərlərə rəsmən münasibət bildirib ki, pandemiya dövründə bütün danışıqlar dondurulub. Bu bir. İkincisi məsələ, əgər deyilirsə ki, maliyyə məsələsinə görə əcnəbi mütəxəssislərdən danışıqlar dayandırılıb. Mən burada maliyyəyə çox calamazdı məsələni. Mən hesab eləmirəm ki, Azərbaycan futbolu ağır zərbə alıb maliyyə cəhətdən. Yəni, bunu dəfələrlə bu verilişdən, belə deyək ki, təhlil eləmişik ki, o ölkələrin futbollarına, çempionatlarına ciddi ziyan dəyib ki, orada kütləvi bilet satışı var, yayımdan ciddi gəlirlər və s. İkinci sort ölkələrdə belə şey yoxdur. Məsələn, Rumuniyadır, Macaristandır. Bu tip ölkələrin ölkə çempionatında çox böyük zərbələr demir. Biz nəzərdə tuturuq üst səviyyəli ölkələri. Ona görə də Azərbaycanın, hesab eləmirəm ki, futbolu böyük zərbə alacaq bu baxımdan. Ona görə də hər hansı bir AFFA-nın əcəbi məşqi ilə danışıqları var idisə, dondurulmuş danışıqların bərpası çox gözlənilən bir şeydir. O başqa məsələ ki, biz arzulayırıq ki, yerli məşqçi olsun, yerli mütəxəssis olsun və kifayət qədər müzakirədə olunur bu məsələlər. Amma AFFA-nın mövqeyi bu məsələlərdə bir mənalı olaraq budur ki, sadəcə olaraq əcnəbi və yaxud yerli məşqçi olmasından asılı olmayaraq danışıqlar pandemiya səbəbindən dondurulub. O başqa müzakirədir ki, maliyyəyə görə əcnəbi mütəxəssis olmasın. Bu çox böyük sual altında olan bir mövzudur. Yəni, mən inanmıram ki, sırf maliyyəyə bağlı olan məsələdir bu. Amma digər elə sırf pandemiya dövrünün olması, yəni xaricdən bir mütəxəssis gətirilməyin o qədər də asan olmaması və yaxud da həmin məşqçinin öz ölkəsindən çıxıb-çıxmaması ilə bağlı önəmli məsələlər ola bilər. Yəni buna görə çox qarışıqdır. İndi hələn mən inanmıram ki, optimal variant. Özü söhbət burada sırf Birliyinin baş məşqçi məsələsindən getmirək. Ümumiyyətlə, yəni orada söhbət Bernhard Liebertdən gedir, digər U21 millisinin baş məşqçi Abradovicdən gedir, onun köməkçilərindən gedir. Yəni ümumiyyətlə futbolumuzda çalışan əcnəbilərdən gedir. Yəni sayt belə xəbər belə iddia edir. Təbii ki, bunun doğru olub olmadığını zaman göstərəcək təbii ki. Fərziyyədir. Və digər mövzumuz, bu da çempionatla bağlı önəmli bir məsələdir. Bilirsiniz ki, koronavirus pandemiyası ilə əlaqədar olaraq çempionatlar dayandırıldıqdan sonra, həmin o bərpa olunandan sonra, post-pandemiya dövründən sonra ölkələrin daxili çempionatlarında, yəni klubların çox əziyyət çəkməməsi üçün UEFA və FIFA əvəzetmə sayının artırılmasına başlayacaq. Belə deyək ki, razılıq vermişdi. AFFA da bu barədə müraciət ünvanlamışdı. Müraciətə müsbət cavab verilib, FIFA-dan razılıq qərarı verilib və bu əvəzetmə sayının 5-ə qədər Azərbaycan çempionatında artırılması məsələsi artıq icraiyyə komitəsində müzakirə olunacaq. AFFA bu barədə öz rəsmi saytında xəbər yerləşdirib. Mən elə gəlir ki, çox qısaca da böyük müzakirəyə ehtiyac yoxdur Elçin. Yəni, çox önəmli bir qarardır və klublar ki, bu dövrdə məşq etməyiblər, çətinlik çəkə bilərlər. Ümumiyyətlə, futbolçuların fiziki durumu ilə bağlı əvəzetmənin beşə çatdırılmasına ehtiyac var. Tamaşaçı üçün maraqlı detalı məncə bu ola bilər ki, təxminən may ayının əvvəllərində Peşəkar Futbol Liqasının mətbuat əlaqələndiricisi Aslan Şahkəldiyev elə
futbol presi açıklamasında bildirmişti ki UEFA'ya bu əvəz etmə mövzusundan bağlı təklif veriblər. Təklif də əvəz etmə sayının artırılmasıydı. Yəni çox maraqlıdır ki, dünyada artıq bu tətbiq oluna biləcək bu qərarda Azərbaycanın da rolu olub. İlk təşəbbüskar Azərbaycan olub. Sonra məlum oldu ki, PFL-dən başqa ümumi, yəni AFF-ın özü də müraciət edib bundan bağlı UEFA-ya və bu qərar artıq müzakirə olunub İcraiyyə Komitəsi tərəfindən əvəz etmə sayının 4 deyil 5 olacağı artıq rəsmən açıqlanıb. Bu da ona görədir ki, böyük ehtimalla futbolçular, idmançılar 2 aydan çox deyək ki, məşq etməyiblər. Ona görə də fiziki durumları o qədər yaxşı deyil. Fiziki durumlar çox olacaq. Ona görə də əvəz etmə sayının daha çox olması müvəqqəti bu ilin sonuna qədər olması gözlənilən idi və bu qərar da verildi. Yəni, müzakirə ancaq bu çərçivədə olur. Bəli, təbii ki, bu müddətdə futbolçuların, yəni 2 həftə məşqdən sonra, intensiv məşqdən sonra futbolçuların 90 dəqiqə ərzində mübarizə aparacağına inam yoxdur. Bu çox çətindir. Yəni, ən azı fiziki funksional cəhətdən futbolçu bunu bacara bilməz. Təbii ki, belə görünəndə çox doğru bir təklifdir. AFF tərəfindən də verilmiş bu təklif, təşəbbüskarlardan bir də mən Elçin də dediyi kimi ilk olaraq AFF olub və qəbul olunub, yəqin ki, həyata keçiriləcək. Keçək digər xəbərlərimizə. Bu həftə daha bir maraqlı xəbər yayımlandı. Fanatazın xəbərini təqdim edəcəyik. Azərbaycan çempionatının dəyəri müəyyənləşib. Sözün düzü bu statistik göstəricilərin bu ümumiyyətlə araşdırmanın kim tərəfindən aparıldığı mən xəbərdə tapa bilmədim, amma ola bilər çünki Beynəlxalq İdman Araşdırmaları Mərkəzi də bu barədə yəni geniş araşdırmalar aparan bir təşkilatdır. Bu tip statistik açıqlamaları adətən Transfer Market məşhur saytı eləyir. Yəni dəyərlə bağlı. Bəli. O da təqribi hesablamalardır. Onların özlərinin bir neçə meyarı var. O meyar üzrə hesablamalar. Onu icazə versən, mən əvvəlcə tanış edeyim tamaşaçılarla. Yəni, burada söhbət MDB ölkələri arasında Azərbaycanın mövqeyindən gedir və Azərbaycan çempionatının ümumi dəyəri 8 klub, təbii ki, burada nəzərdə tutulur, 59,4 milyon avrodur. Və MDB ölkələri arasında Azərbaycan bu mənada 6-cıdır. Mənə gəlir ki, heç də pis göstərici deyil. İlk yerdə Rusiyadır, ikinci pillədə də Ukrayna, üçüncü yerdə Qazaxıstan. Yəni, Azərbaycan yalnız bu ölkə və Belarus Özbəkistandan bu mənada geri qalır. Yəqin ki, burada digər əsas amil bizim çempionatda müəyyən qədər klubların sayının azlığıdır. Çünki Belarus çempionatında 16 klub var. Rusiya çempionatında da eyni saydadır. Yəni, bu baxımdan əgər bizdə də bəlkə də klub sayı çox olsaydı, bizdə hətta mən deyərdim, ilk 6-lıqda yox, bəlkə 3-3-lükdə ola bilər. Bəli. Azərbaycan klublarının transferləri, yəni əldə etdiyi futbolçular sırf ondan bağlı olub ki, yəni bu məsələdə favorit Qarabağdır, məlum məsələdir. Çünki son 6 ili Avropa Liqasının və biri də Çempionlar Liqasının qrupu olmaqla kifayət qədər samballı transfer eləməli idi və edib də. Bunun da burada rolu olub. Neftçinin transferləri götürək və son illər Qəbələnin də qrup mərhələsini adlayarkən kifayət qədər məşhur futbolçuları heyətinə qatmasını nəzərə alsaq, ona görə bu ümumi illik, 3 illik və 5 illik kvotalar üzrə hesablanmış bir statistikadır və belə statistika üzrə Azərbaycanın, siz qeyd etdiyiniz kimi, əgər klub sayı çox olsaydı, böyük ehtimal. Bu, yəni Azərbaycan futbolu heç nə vermir əslində, sadəcə rəqəmlər deməkdir. Yəni, üçlükdə olsaq belə bizim hər hansı bir formada inkişafımızı göstərən bir detal deyil. Əslində biz nəzərə almalıq ki, Azərbaycana, məsəl üçün, Türkiyəyə gedəcək bir futbolçu, biraz köbut desək ki, loru ifadə eləsək, 5 manata gedirsə, yəni transfer qiyməti 5 manat olursa, onu Azərbaycana gətirmək üçün 2-3 manat əlavə verməlisən. Məcbursan ki, biraz bahalı təklif eləyəsən, çünki çempionatlar arasındakı fərq bunu məcbur edir. Hətta Qurban müəllim də tez-tez bunu vurgulayırdı ki, Qazaxıstan belə bizi ötüb, yəni Qazaxıstan çempionatının təbliğatı daha çox olduğu üçün bəzi futbolçular Azərbaycandan çox niyəsə ora getməyə üstünlük verirlər. Sonradan gedənlərin təbliğatı belə oldu ki, iqlim şəraiti və s. o qədər əlverişli olmadığına görə Azərbaycanın müqayisədə. Ona görə Azərbaycana gələn futbolçular artıq Qazaxıstana, bu tip ölkələrə deyil, Azərbaycana gəlməyə meyilli oldular. Bu və bu kimi çoxlu argumentlər saymaq olar ki, bunlar bura gələn futbolçuların qiymətinə təsir edir. Bu qiymət təsir etmələrinin nəticəsində də ümumi hesablanma əmələ gəlir və bu çempionatın dəyəri hesablanır bu. Bu əslində keyfiyyət dəyəri deyil, kəmiyyət dəyəridir əslində. Bəli, növbəti xəbərimiz Qarabağla bağlı, dəsində Qarabağla bağlı bir neçə sırf transfer fəaliyyəti ilə bağlı klubun maraqlandığı və yaxud da klubdan gedə biləcək futbolçular haqqında bir neçə xəbərimiz var. İlk xəbər yəqin ki, bu həftə bütün medianın, idman mediasının gündəmində oldu. Qarabağın Türkiyədə oynayan bir qapçıya təklif göndərməsi ilə bağlıdır. Söhbət Türkiyənin 1-ci liqa təmsilçisi Menemen Sporda oynayan Albaniyalı Gentian Selmanidən gedir. Qeyd edək ki, bu barədə xəbəri məhz Menemen Sporun baş məşqçisi Cenk Laləci Radio Spora
açıqlamasında bildirmişdi. Hətta Qarabağın Qarabağla danışıqlar apardığını da qeyd etmişdi. Amma mənim maraqlıdır ki, bu gün səhv etmirəmsə Qarabağın mətbuat katibi Nurlan İbrahimov bu xəbəri təkzib etdi və bildirdi ki, bu xəbərlər daha çox menecerlərin ortaya attığı iddialardır. Yəni, xəbər var, müəyyən açıqlama da var, indi bilinməyib doğrudan da və yaxud da menecerlə təklif edibmi Qarabağa, ümumiyyətlə, hansısa danışıq gedibmi? Əslində, mövzunu verdin və mövzundan əmələ gətirdi, suala cavab da verdin. Mən deyə biləcəyim ancaq odur ki, baş məhkçinin bu haqda açıqlamada konkret klub adı çəkməsi biraz maraqlıdır. Amma təbii ki, biz rəsmi xəbərə inanmayıq. Rəsmi münasibətdə budur ki, bəli, Nurlan İbrahimov bildirdi ki, bu xəbərlər menecer spekulyasiyasıdır, həqiqətdə əks etdirir. Amma bir şey də var ki, Qarabağ heç vaxt rəsmi bir xəbər olmayana qədər, belə deyək də, bu xəbərləri təsdiq də etmir. Bu futbolun yazılmayan qaydalarından biridir. İstəmirlər ki, yəni futbolçunun özünün başqa danışıq apardığı və yaxud klubun özünün, əslində bu məsələlər çox gizlidir. Mən video görüntülərinə baxdım, çox istedadlı qapçı bənziyir. Yəni, Albaniya orta 22 yaşı var, gənc olması da çox önəmlidir. Orta səviyyəli futbol ölkələri içində qapçı, yəni ənənəsi olan bir ölkə sayılır. Yaxşı qapçılar yetişdirmiş, Avropaya ixrac eləmiş bir ölkə sayılır. Və Türkiyədə adı qəribə görünsə də biz, amma yəni klub özü alt yapısı olan bir klubdur. Ona görə də orada inanmıram ki, zəif bir futbolçu çıxış eləsin və əgər Qarabağın marağındadırsa, bu da özü bir ciddi bir argumentdir ki, yəni Qarabağ hələ mənim orta səviyyəli və yaxud aşağı səviyyəli futbolçuna maraqlanmaz və nəzərə alsaq ki, onu müqaviləsi bitəcək Wagnerin əvəzinə istəyirlər ki, yəni Wagnerin özü qrupa düşməyində Qarabağ üçün kifayət qədər böyük rol oynamışdı. İndi böyük ehtimal onu futbolçu, o qapçı Wagnerdən daha yaxşı səviyyədədir, daha üst səviyyədədir ki, onun müştərisi olub Qarabağ. Amma yəni biz bunları ancaq ehtimal nəzəriyyəsindən danışırıq, çünki klub israrla dünən də, bugün də bu məsələni təkzib edib. Bəli, təkzib etsə də... Yox, nəinki bu məsələni, yəni qapçı məsələsindən başqa Qarabağın ən az 5 ad futbolçu adı çəkilir ki, gedəcək və yaxud gələcək adlar var. Klub həmçin o adları da təkzib edib, o xəbərlər də təkzib edib. Bəli, başa düşüləndə elə o xəbərlər də var. Yəni, bir faktor da ki, bu məsələ ilə bağlı. O siyahada bircə inanılan məsələ odur ki, Rəşad Sadıqovun karyerasını bitirəcəyi, yəni klubdan ayrılacağı dəqiqdir yəni. Klubdan ayrılacağı bir qədər geniş mövzudur. Futbolçu kimi yəni, deyirəm, yox. Azərkeşlərə bu mənada bir qədər qaranlıq qalmasa bu mövzu. Təbii ki, futbolçu kimi, məşqçi kimi çox böyük ehtimalla Rəşad Sadıqov, təbii ki, əgər milliyə getməsə, çünki bu söhbət də gəzir bildiyin kimi, hər hansı əsas milliyə və yaxud da aşağı yaş qrupu milliyə getməsə, böyük ehtimal qruba mənim köməkçisi olacaq. Çox böyük ehtimalla. Və Qarabağla bağlı digər xəbərlərimiz də var, bildirdiyim kimi. Bunlardan da digəri Qarabağın aparıcı futbolçularından biri olan Abdullah Zubirin Yunanistan klubunun hədəfində olması ilə bağlıdır. Söhbət Yunanistanın elə-belə hər hansı sıradan bir klubundan getmir. Söhbət iddialı klubundan olan iki iddialı bilirsiniz ki, klub var Yunanistanda əsas Olympiakos və Panathinaikos. Panathinaikosun Zubirə marağı var. Maraqlıdır ki, bu barədə elə Yunanistanın News Power nəşri məlumat verib. Bu pres az saytının da xəbəridir yeri gəlmişkən. Bunu sizə təqdim etdik və bildirdi ki, Mərakeş əsilli Fransalı oyunçunun özü də daha yaxşı müqavilə ilə daha səviyyəli çempionata getməyə maraqlıdır və ola bilsin ki, yəni çempionat bərpa olunandan sonra, mövsüm başa çatandan sonra Zubirlə aktiv danışıqlara başlanılsın. Müqavilə bitir və adətən biz görmüşük ki, Qarabağda parlayan futbolçular sonradan çox təbii olaraq məbləğinin artırılmasını istəyirlər. Məsəl üçün, Endlovunu itirdilər. O səbəbdən, çünki Çindən... Əslində, itirmədilər, satdılar yəni, qazanc əldə etdilər. Yox, mən keyfiyyət baxımından görəm itirdilər, arzulanmazdı ki, elə bir hücumçu itsin, əldən çıxsın. Sadəcə, həddindən artıq Azərbaycan səviyyəsinə görə yaxşı bir məbləq təklif olunmuşdu, Çinə gedməli idi. Yəni, Qarabağın o vəziyyətdə o pulun saxlaması da biraz arzulanan olmazdı, mənə elə gəlir ki. Qaldı ki, Zubir Qarabağa tez öyrəşmiş və özünün dəstixətinlə, birgə Qarabağın dəstixətinlə uyğunlaşmış bir futbolçudur. Belə futbolçunu məncə əldən buraxmaq istəməz Qarabağ. Yəni, həm Qurbanovun, həm çox lazım bildiyi, istədiyi futbolçulardan biridir. Amma ada baxırsan, ölkə çempionatına baxırsan, müqayisədə kifayət qədər popülər bir müştəridir, belə deyək, Lordil də ifadə eləsi. Amma düzdür, futbol pres bu xəbəri versə də Yunanistan mediasına istinadən, əslində Zubirin bu xəbəri də təqzib edib. Yəni, Zubirin özü
Ama nezere alsak iyi olur. Bu haberlerden olur yine açıkladık. De menajerler yani indi öyle bir dövürdü ki şüphesiz ki video formatta yani internetle danışırlar gelir. Menajerler bu barada maraqlar barada ya da teklif verir başka komandaya. Ama nezere alsak ki Zubir xüsusilə Avrokuboklarda özünü çok yaxşı gösterdi. Yani bu cari mövsümdə. Yani Qarabağa gələndən sonra mənə elə gəlir ki bu belə maraqların olması təbiidir. Yani hətta Panathinaikos adı da bizi belə çaşdırmamalıdır. Yani Panathinaikos da maraq göstərə bilər. Təbii ki. Yani, gəldiyi çempionat da elə belə çempionatdır. Fransa kariyerası. Yani, Fransa alt yapılarında kimlərlə oynadığı da bəllidir Zubirin. Yani usta futbolçulardan sayılır. Sadəcə belə deyək de, bu dirilmələr yarandıqca ölkə çempionatları bərpa olunduqca bu cür xəbərlərə hazır olmalıyıq. Həddən artıq çox olacaq. Kimlərin getdiyi, kimlərin gəldiyi yenə də bu deyək ki 10 xəbərdən biri dəqiq çıxa bilər. Hətta ən yaxşı halda 2-3 dəqiq çıxa bilər. Ona görə də bizə qalır ancaq bu məsələləri rəsmi tərəfində tamaşaçıya çatdıraq. Yəni rəsmi tərəfi budur ki, belə bir ciddi bir xəbər var. Çünki xəbəri yazan orqan Yunanıstanın ciddi mətbu orqanıdır. Panathinaikos rəsmi saytı belə bu məsələni təqzib eləməyib, amma futbolçunun özü Zubirin özü bildirib ki, bu tip xəbərlərdən bezib. Amma bu tip xəbərlərdən bezdiyini deməsi o demək deyil ki, bu xəbər yalandır. Bəli, təbii ki, məntiqdən belə görünür. Və sən əslində bir qədər öncə dedin ki, o, bir çox futbolçular var ki, onlar Qarabağ bu xəbərləri təqzib edib. Amma elə gəlir ki, bu xəbəri təqzib etməz də, çünki bu xəbərin doğruluğuna mən inanıram. Söhbət Araz Abdullayevin Qarabağdan ayrılmaq ehtimalından gedir. Yəni başa düşülən də Araz Abdullayev onsuz da əsas heyət oyunçusu sayılmır və bu həftə Apasport saytı belə bir məlumat yaydı ki, Araz Abdullayev yenidən xaricə yollana bilər. Burada məsələ nədəndir? O müqavilə ilə Panionis məxsusdur bildiyiniz kimi Kipr klubuna. Qarabağda icarədə. Və ona görə də icarədədir və icarə müddəti bitir. Hər iki müqaviləsi bitir. Hər iki müqaviləsi bitir və o heç Panionis də qalmaq fikrində deyil. Menejeri hal-hazırda digər ölkələrin komandalarla danışıq aparır. Məsələ burasındadır ki, Araza yerli komandalardan da təkliflər var. Hətta Keşlə və Sabahın adı çəkilib burada. Amma Arazın özü Azərbaycanda qalmaq istəmir və mənə elə gəlir ki, onun bu yanaşmasına hörmət etmək lazımdır. Əlbət çox düzgün yanaşmadır. Əgər Araz doğrudan da yəni bir futbolçu kimi pütələşmək deməzdim. Kariyerasını daha üst səviyyəyə qaldırmaq istəyirsə, hələ ki yaşı buna imkan verir, ən azı xaricdə oynamağa cəhd etməlidir. Yəni indiki Azərbaycan çempionatında oynayan yerli futbolçular içində səhv eləmirəmsə ən çox təcrübəsi olan futbolçu odur xaricdə oynamaq baxımından. Adaptasiya oluna bilir. Heyf ki onun ən o parlayan vaxtlarında Everton kariyerası alınmadı. Yəni o dövrün söhbətlərinə görə Bertie Fox onu deyilənə görə oynatmadı millidə nəyəsə görə oynatsaydı Evertonun o hansı ki klub kimi şərtləri var və ümumiyyətlə İngiltərə vizasına görə, Britaniya vizasına görə bəli, İngiltərədə elə şərtlər var, milli komanda oynamaq şərtdir, oynamalıdır, 3 və daha çox oyun oynamalıydı və həmin dövrdə niyəsə Araz ya özünün günahı idi yoxsa Bertie Fox'un orada israrı var idi, nə idisə oynamamışdı və ondan sonra Arazın psixoloji cəhətdən Azərbaycan çempionatında özünü rahat hiss etmədiyi hiss olunurdu. Və Yunanistana getdi, Yunanistanda pis göstərmədi, özünü yaxşı oynadı. İndi son yeni açıqlaması bu idi ki, Arazın. O, hələ xaricdə hər hansı ciddi təklifin gəlmədiyini bildirdi. Azərbaycandan da heç bir təklifin olmadığını bildirib. Amma niyə də yox, məsəl üçün, Keşli və yaxud Sabah kimi Sabahın heyətini kifayət qədər gücləndirdiyini və iddiasını artırdığını biz bilirik. Keşlənin də turnir cədvəlindəki yerinə baxsaq, Avrokuboka getmək şansı çox böyükdür. Ona görə də Arazın ölkə çempionatında qalarsa, Azərbaycanda qalarsa bu iki klubda oynaması mənə görə onun enişi olmaz. Çünki Araz bundan sonra Avropada elə bir yəni, populyar kluba getməyə inandırıcı deyil. Çünki o Qarabağda da özünü tam doğrulda bilmədi. Kifayət qədər şans verilsə də Araz həminki Araz deyil. Yəni, hansı ki bir dövr vardı. İçindəki dövrləri yadıma gəlir. Həmin dövrdə Qurbanov İsradan onu istəyirdi. O dövrdəki Araz deyil. Mən hesab edirəm ki, necə Ramil Şeydəyevə kifayət qədər şans verdi Qurbanov, o özünü məhz Qarabağda yaxşı doğrulda bilməmişdi. Eyni ilə də daha çox şans verirdi Araza və Araz özünü doğrulda bilmədi. O özünü orada doğrultsaydı, böyük ehtimalla Panionistan daha yaxşı komandalar, klublar onu istəyə bilərdi. Deyək ki, Orta Avropa ölkələri, Mərkəz Avropa ölkələri və yaxud digər Balkan ölkələrində onu istəyə bilərdilər. Həm yaş buna imkan verir, həm karyerası imkan verir. Amma Araz sabit, arzulanma sabit bir vəziyyətdədir. Yəni elə bir pis vəziyyətdədir deyil, sadəcə arzulanma sabitlik var onda. İstəyərdik ki, əgər Azərbaycanda qalacaqsa daha da yaxşı vəziyyətdə çıxış eləsin. Çünki onun hələ qarşıda karyerasını ən azı 5 il davam etdirmək şansı var. Yaxşı olar ki, o qarşıdakı illəri daha yaxşı Avropa klublarında çıxış eləmək şansı qazansın. Arzulayardıq bunu futbolçumuza.
Növbəti xəbərlərimiz Sumqayıtla bağlıdır. Çünki Sumqayıtla bağlı ölkə idman mediasında kifayət qədər ziddiyyətli və maraqlı xəbərlər var. Və xəbərlərin də əsas hissəsi ondan ibarətdir ki, əgər bu xəbərlərə inansaq, Sumqayıt növbəti mövsümdə tamamilə sanki başqa bir heyətlə mübarizə aparmağa məcbur olacaq. İlk belə xəbər Rekordaz saytında getmişdi. Sumqayıtda yarpaq tökümü 4 futbolçu yol üstədi və maraqlıdır ki, xəbərdə bildirilir ki, Sumqayıtın 4 aparıcı futbolçusu Söhbət Aleksey İsayev, Əmir Ağayev, Mehdi Şərifi və Peyman Babayı növbəti mövsüm klubda qalmaq istəmirlər. Təbii ki, bunlardan daha çox müzakirə olunanı Aleksey İsayev idi və Aleksey İsayevlə bağlı başqa bir kifayət qədər xəbərlər çıxırdı. Ona ölkə Premier Liqasından Qarabağ və Neftçinin diqqətinin olması barədə və bu həftə Sportal az saytı hətta İsayevin Rusiya Premier Liqasına qayıda biləcəyi ilə bağlı xəbəri verdi və yayımladı daha doğrusu və Ural komandasının onunla maraqlandığı iddia olundu. Bax, belə xəbərlər elçin doğrudan da əlbəttə futbolçular Sumqayıta gəlir, xüsusilə mənə gəlir ki, bu mövsümün əvvəlində Sumqayıtın yığdığı heyət özünü ən yaxşı cəhətdən göstərdi. Hətta mənə elə gəlir ki, elə bir məqamlar var idi ki, düzdür, Sumqayıtın hətta məğlub olduğu oyunlar var idi ki, həmin oyunda Sumqayıt məğlub olmağa layiq deyildi və bu heyət çox özünü çox yaxşı cəhətdən göstərirdi. Bu futbolçulara başqa klublardan marağın olması başa düşüləndi. İndi təbii ki, belə bir məqamda Sumqayıt artıq həmin o maliyyə futbolçuların maliyyə iddialarını təmin etməyə müqabilində deyil. Mənə elə gəlir ki, bəli-bəli. Elədir, büdcə ona imkan vermir ən azından. İmkan vermir, amma valla elə adlar çəkilib ki, onda Sumqayıt məhv oldu ki, yəni o futbolçular getsə Sumqayıt doğrudan da səhralığa dönəcək klub olaraq. Onsuz da Mehdi Şərifi və Peyman Babayı səhv etməmizə icarə əsasında oynayırlar burada. İcarələri bitmək. Və deyəsən, icarələri də bitir. Mən hesab edirəm ki, o futbolçuların, ümumiyyətlə, yaxşı bir məqam qeyd elədim ki, Sumqayıtın son illər ən kompakt və uğurlu heyəti bu heyətdir, bu komplektidir. Burada Ayxan Abbasovun da rolu az deyil, çünki vəhdəti yaxşı qurdu baş məhçi ilə heyət arasında. Həm də heyətin özündə həddindən artıq fərqlər çox yoxdur. Bir-birinə tamamlayacaq futbolçular, belə deyək ki, komplekt bir heyətdir, optimal heyətdir və bu məsələlərin hər dəfə qabarmasını mən fikir vermişəm. Son 3-4 ildə Sumqayıt barədə həm qış, xüsusən də yay fasiləsi ərəfəsində bu məsələ qabarır ki, yəni futbolçular Sumqayıtı tərk edəcəklər. Niyə? Çünki orada əsasən gənc futbolçular çıxış edir və gənc futbolçular da parlayanda iddialı klublar həmin futbolçuların müştəri çıxır. Və elədə də Sumqayıt... Burada başqa bir amil də var, sözü kəsirəm, yerli futbolçu amili olmalarıdır. Yəni, klublara yerli futbolçu lazımdır, təbii. Digər detallar da var və belə məsələ, deyək ki, Qarabağ, Neftçi və yaxud vaxt ikən Qəbələ olsun, elə indi də olsun Qəbələn özü, müştəri çıxsa sabah olsun. Sumqayıt o rəqabətdə, inanmıram, qalib gələ bilsin. Yəni, büdcə o komandalara nisbətdən ona imkan vermir. Amma bu məsələlərin fonunda bir məqam qabarır, müsbət məqam bu klub adına. Tənqid eləsək də bu klubu, yəni hər dəfə deyirik ki, uğurlu olsun, uğurlu olsun, bu qədər seleksiya işi gedir və bəs nəticə hanı, yəni nəhayət bu dəfə ilk dəfə Avropa Liqasına vəsiqənin bir astanasındadırlar, günah özlərin olar onu əldən versələr. Yəni zirə düzdür, çox kandarındadır Sumqayıtın, gözləyir ki, yəni çox diriyib, belə deyək ki, yüngül bir səhv artıq o mövqənin zirəyə təhvil verməsi nəticələnə bilər. Amma mənə elə gəlir ki, Sumqayıt artıq klub olaraq fəlsəfəsini artıq əl gəzdirməlidir, fəlsəfəsini deyim və yaxud imicini deyim əl gəzdirməlidir. Bu da birbaşa asılıdır büdcədən. Çünki hər dəfə seleksiya ilə bir heyət formalaşdırır və heyətlə gəl orta yerlərdə mübarizə apar və uğurlu nəticələr öz adına görə, öz büdcəsinə görə göstər, amma yekun nəticə olmasın, axı Sumqayıt da futbol ölkəsidir və biz bilirik ki, azarkeşsizlikdən şikayət etdiyimiz bir dönəmdə ən fədai azarkeşlər hazırda Sumqayıtlılardır. Həmişə stadionu doldururlar, amma Avropa Kubok görməyiblər. O azarkeşlərin də haqqını vermək mənə elə gəlir ki, lazımdır. Bu tənə deyil kluba qarşı, klubu da başa düşməyə çalışırıq. Bayaq qeyd elədiyim ki, fikrimi tamamlayayım. Burada belə bir məsələ yaranır ki, Sumqayıt həqiqətən də ölkənin minimum büdcə ilə ən yaxşı seleksiya işlərini aparan bir klubuna çevrilib. Yəni, burada artıq bir vərdiş əmələ gəlib. Amma bunu növbəti addıma keçirtmək, növbəti mərhələyə keçirtmək üçün ciddi islahat lazımdır. Yəni, bunu gözləyən insanlar da həm media olaraq, həm azarkeş olaraq artıq haqlıdırlar. Çünki Sumqayıtı həm sponsoru, həm də müəyyən mənada maliyyə qaynağı biz bilirik hardandı. Oradan bu məsələlər artıq qabarmalıdır, bu məsələlər müzakirə olunmalıdır. Bunu da
media olarak biz qabardırız, ama klub rəhbərliyində özünün təklifləri olmalıdır bu məsələ. Aqil Abbasın çox maraqlı bu gün fikrini oxudum. Sumqayıta legioner gətirsə Neftçidən yaxşı komanda olar. Biz bir iki Aqil müəllim həmişə xüsusilə futbolla bağlı bağməzə, çox kəskin açıqlamalar ilə kəskin və bağməzə çıxışdı əslində. Yəni ciddi yanaşsaq burada, çünki böyük konflikt çıxmalıdır, ama yəni bundan böyük stimul, yəni bu klub üçün bundan artıq tərif lazım deyil. Yəni Neftçi ilə müqayisədə səni əgər iddialara layiq ola biləcək bir səviyyəyə qaldırırlarsa, məncə klub da bunu düşünməlidir. Əslində düzgün olmayan fikir də deyə bilmərik. Düzgün fikir də. Çünki yerli çox yaxşı oyunçuları var, yaxşı da legioner gətir. Ən azı çempionluq olmasa da ikinci, üçüncü yer üçün mübarizə apara bilərsən. Biz bilirik ki, ölkə çempionatda debüt eləyəndə zirə Avrokubokluq yer tutdu. Sabahın özü də deyək ki, yəni sonra ardınca yenə də Avrokubokluq yer tutdu və Avrokuboka vəsqə qazananda yeni klub olmasına baxmayaraq mərhələ adlamışdı hətta. Yəni belə bir cığırı, belə bir yolu zirə öz fəaliyyətindən göstərib. Yəni Sumqayıtın artıq əməli başlı ənənəsi var. Bir xəbər də var Sumqayıta bağlı. Son onun ənənəsi onu göstərir ki, Sumqayıt artıq konkret, sabit bir cızıq tutub və özündə o vərdiş əmələ gətirib. Bundan sonra mərhələ adlayıb fəlsəfəsini dəyişməlidir ki, yaxşı nəticələr, daha böyük nəticələr gəlsin. Bəli, mövzular çoxdur. Elə Sumqayıtla bağlılığı da var. Sumqayıtın elə adını çəkdiyimiz futbolçularından biri Azərbaycanda 3 klubun maraq dairəsindədir. Söhbət Peyman Babaydan gedir və hal-hazırda o xəbəri sizə təqdim edəcəyik. Sport İnfonun xəbəri hal-hazırda ekranlarınızdadır və maraqlıdır ki, ən belə deyək, ciddi təklifin həm də Neftçidən gəldiyi bildirilir Peyman Babayiyə. Sayt iddia edir ki, il yarımlıq icara müddəti başa çatır, 3 təklif var və bu təkliflərdən ən ciddisi Neftçidən gəlib. Neftçidən, çünki gedəcək futbolçuların adlarından fikir versək, hücum xəttidir, mərkəzdən irəlidə olan mövqələrdir. Ona görə təbii olaraq Peyman Babayı kimi özünü belə deyək ki, diqqət mərkəzinə düşməyə bacanmış bir futbolçunun Neftçinin müştəri çıxması çox təbii haldır. Amma Peyman Babayı Sumqayıtda uğurlu olub Neftçi, çünki tamam başqa bir rəqabət mühitidir, tamam başqa meydan və səviyyədir. Mən üçün çətindir Peymanın Neftçi boyda bir ada layiq ola biləcəyini. Yəni, həqiqətən də çətinliyə çəkirəm. Keyfiyyətləri yüksək olan bir futbolçudur. Fiziki inadlığı möhtəşəmdir. Yəni, onun həm hazırlıq, qış fasiləsində hazırlığı da diqqətlə izləmişəm. Futbolçu, yəni, belə deyək ki, çox ciddi futbolçudur. Yəni, çox ciddi idmançıdır. Ona görə də bu müsbət məqamlarını qabardırıq Sumqayıt səviyyəsində. Amma Neftçi mənə gəlir ki, əgər, belə deyək ki, Rauf Əliyev var idi də Neftçiyə, hətta Mir Abdullah kimi daha, məncə, Peymandan daha zəif olmayan, hətta bəzi kriteriyalarda daha yüksək olan futbolçu var idi ki, Neftçi onu icarəyə vermişdi Səbailə. Səbailə, və. Yəni, belə bir vəziyyətdə Peymanın gəlməsi, bəlkə də... Əsas hücumçularda bəlkə də itirməsə, yəni, o qədər də inandırıcı deyil. Əvəzəci Skamya üçün daha çox ola bilər, daha keyfiyyətli. Amma gedəcək mi əvəzəci Skamya üçün oynaya biləcəyi bir kluba? Yox, bu xəyallarda nəzərdə tutulmuş bir şeydir. Ehtimaldır sadəcə olaraq. Və Neftçi ilə bağlı digər işi xəbərimiz var. Bir qədər öncə elə Elçin də bildirdi, Neftçidən gedə biləcək futbolçuların sayı kifayət qədər göstərilir. Həmin oyunçulardan da biri Sony Mustivar ola bilər və Apasport saytının xəbəri onu iddia edir ki, Neftçi Mustivarla hal-hazırda razılığa gələ bilmir. 30 yaşı var orta sahə oyuncusunun, baş məşqçi Füzuli Məmməd onun təcrübəsinə arxalanır və onun qalmasını istəyir. Ancaq həm son vaxtlar əsas heyətdə əsas görünməməsi, söhbət burada maliyyə amilindən getmir, əsas heyətdə oynamaq istəyir və bu baxımdan Mustivar yeni müqavilə üçün tərəddüd edir və ona əslində Azərbaycanda real təkliflər də var, Sabah və Zirə variantları var. Əgər Neftçidə qalmasa, böyük ehtimalla bu iki klubdan birinə keçə bilər. Mustivar. Gəldiyi vaxtlarda, xüsusilə Bordinin vaxtında, hətta ona Bordinin sevimli oyuncularından biri deyirdilər. Yəni, əsas heyətdə daim oynayan və özünü də göstərə bilən bir futbolçu idi. Füzuli Məmmədov onu saxlayacağı istədiyi qeyd olunsa da, amma Füzuli müəllimin özü baş məhkçi təyin olunandan sonra Mustivarı o qədər oynatmadı. Onun əvəzinə dayaq yarı müdafiəsində həm yaradıcı futbol oynayarkən, həm dağıdıcı futbol oynayarkən də Mustivara etimad göstərmədi. Yəni, nə zədəsi var idi, nə də deyək ki, formasından narazı olduğunda mən inanmıram, elə bir narazılıq vardı, sadəcə oynatmırdı. Ona görə də əgər Füzuli müəllim qalacaqsa komandada, Mustivarın qalacağı böyük sual altındadır. Amma Zirə ilə Sabahın müştəri, Sabah daha inandırıcı, Zirə inanmıram ki, büdcədən
müstəvar kimi futbolçu üçün xərcləsin. Çünki sabah zirə daha doğrusu qışda kifayət qədər yaxşı futbolçular aldı. 5 futbolçu üçün büdcənin tamamilən açdı, kisənin ağzını açdı və xərclədi və elə biləm ki, artıq zirə Avrokubok niyyəti ilə heyətini qışda komplektləşdirmişdi ki, yaya qədər hazır olsun. Pandemiya mane oldu hər şeyə. Amma işlərini də bəri başdan çox ehtiyatlı görürüm yani da. Yəni, mənə görə sabah daha inandırıcı gəlir. Zirəni inanmıram ki, Müstivar üçün müştəri çıxsın, amma Müstivarın neftçidən gedəcəyi böyük ehtimaldır. Yalnız bir şərtlə qala bilər. Mənim ehtimalım belədir ki, təhlilim budur ki, maliyyə məsələsində razılığa gəlsələr. Mən biləm, Müstivar daha yuxarı məbləq istəyir, niyəsə. Bu ola bilər. Çox oynaması da yuxarı məbləq istəyir. Bu ola bilər. Neftçi ilə bağlı digər xəbər Dario Federico ilə bağlıdır. Onsuz da Dario Federico'nun Neftçiyə əvvəl gəlməsi, daha sonra getməsi bir qədər qalmaqallı futbolçudur, gələ etiraf edək və indi də o qədər də belə etiraf edək ki, tez-tez əsasiyyətə düşmür yenə də Füzuli Məmmədovun vaxtında və Azeresport.com saytı iddia edir ki, Küveyt komandası Dario Federico'ya maraq göstərir. Söhbət Kazma klubundan gedir. Və qeyd edək ki, bu klubda vaxtilə qəbəldə çıxış etmiş Lalavere Atakora. Bilmək olmaz, bəlkə Atakoranın müəyyən sözləri, fikirləri öləndə rol oynayıb. Sən fikir verirsən, ümumiyyətlə, daha çox ərəb klubları Azərbaycanda oynayan futbolçularla maraqlanır. Ərəb turistlər bizə ayağa açılandan sonra marağı çoxalır. Ümumiyyətlə, eyni zamanda da burada pul amili var. Yəni, maliyyə daha çox verirlər. Dario o vaxt ki, Neftçidən getdi. Kariya klubuna böyük, qalmaqal yarandı ki, Neftçidən dalaşıb gedib və yaxud ciddi narazı olub gedib. Hətta Ceyhun Sultanovla müəyyən sözləşməsi olmuşdu internet vasitəsilə. Amma sonra da məlum oldu ki, yalandı bütün bunlar, çünki o klubu yenidən qayıtdı. Məsələ araşdırılanda məlum oldu ki, Dario Kariya klubundan indi yadından çıxıb ciddi olaraq hansı səbəbə görə ayrılmışdı və Neftçidən xahiş eləmişdi ki, formada qalmaq üçün gəlim oynamayan, zaten Neftçi müqavilənə məxsusdur. Müqavilə artıq bitmək üzrədir və Dario'nun özü də qalmaq istəmir. Yəni, bu dəqiq məsələdir ki, Dario Neftçidə qalmaq istəmir və həmçinin klub da onu istəmir. Çünki artıq o anlaşma o səviyyədə deyil. Düzdür, Dario'nun böyük xidmətləri oldu. Arsenalda, Tula'da səfərində vurduğu qolu götürək, ölkə çempionatda bəzi oyunlarda formada olarkən çox yaxşı performans göstərib, sadəcə sabitlik deyil. Əvvəlki, yəni, o vaxt ki, Dario deyil, yəni sabit deyil onun performansı. Ona görə də onun Neftçini tərk edəcəyi gözlənilərdir, amma o qiyməti Azərbaycanda digər klubların onu istəyəcəyi də inandırıcı olmadığı üçün yəqin ki, ölkənin ümumiyyətlə tərk edəcək. Küveyt variantını seçməsi daha real görünür hazırki vəziyyətdə. Sabaha keçirik. Sabahla bağlı da müxtəlif transfer xəbərləri var. Bunlardan ən önəmlisi klubun Slovakiyalı müdafiəçi ilə maraqlanmasıdır. Azeresport.com saytının xəbəri ekranlarınızdadır. Söhbət artıq dağılan, həyatda olmayan, belə deyək, Martin Kralik ilə gedir. Bilirsiniz ki, Jilina klubu Slovakiyanın köklü klublarından biridir. Bu yaxınlarda maliyyə məsələsinə görə dağıldı. Artıq klub fəaliyyət göstərmir. Belə olan vəziyyətdə klubun futbolçularının da təbii ki, digər klublara keçməsi labiddir və sabah da bundan istifadə etmək istəyir. Hətta Azeresport iddia edir ki, sabah nəinki Jilinanın bu futbolçunu, ümumiyyətlə 6-7 futbolçunu nəzərdən keçirir. İlk olaraq Kralikin adı çəkilib və məlumat üçün deyək ki, vaxtı ilə Slovakiyanın U21 Gənclər Millisində oynamış futbolçu 7 mövsümdür ki, Jilinada çıxış edirdi. Yəni, sabahın baş məşqçisi Jelko Šopić atletik futbol oynatdırır. Jilinanın da futboluna 1-2 dəfə, yəni Ramil Şeydəvin dövründə baxmışıq biz. Yəni, o klubda atletik futbol oynayıb, o komandada. Və ümumiyyətlə, Slovakiyadan çıxan idmançılar, futbolçular, atletik tipli futbolçulardır. Bu baxımdan yalnız mən onu deyə bilərəm ki, inandırıcı görünür bu versiya. Həm klubun dağılması və dağılan klubun futbolçularını təbii ki, tez tələsik və yaxud tezliklə özlərinə klub axtarmalı olacaqlar. Sabahın da mən elə bilirəm ki, büdcəsi imkan verir ki, Slovakiyadan və bu tip ölkələrdən futbolçuları özünə cəlb edə bilsin. Sırf müdafiəçi bəli, lazımdır onlara. Çünki o xəttdən gedənlər olacaq. Böyük ehtimalla. Hətta ehtimal var ki, Bəhlundan təkliflər var və Bəhlunun gedəcəyi də gözlənləndi. Onun ümumiyyətlə müdafiə xətti, sabahın ümumiyyətlə əsas canın müdafiə xəttindədir və oranı həmişə güclü saxlamağa çalışacaqlar. Bu 2-3 argument əsaslandırır bu xəbəri haradasa. Hətta Juniç, qəbərədə oynayan Juniçin də sabaha gedəcəyi iddiaları var. Onu dəqiq deyə bilmərəm. Yəni, müdafiə xəttini də, yəni sən düzgün qeyd etdin ki, müdafiə xəttini gücləndirmək istəyirsə, demək ki, buradan gedənlər də olacaq. Klubdan amma dəqiqləşdirmək istəyir ki, nəinki Qəbələdəki futbolçu versiyası, hətta Jilina belə təqsif olur. Və növbəti xəbərimiz Zirə ilə bağlıdır.
bir ara, yani bir müddet önce bizim Azerbaycan'dan harca giden futbolculardan da biri Kemal Mirzayev oldu. O Küveyt'te çıxış edir. El Salmiye komandasında. Yanınızda bir vaxt var idi. Ağabalar Ramazanova da Küveyt'ten təkliflər var. Sadəcə olaraq o düzgünün seçdi. Yəni Küveyt'e getmişdi de yadırıca yadır müzakirə eləmişdik. Küveyt'e getməkdənsə Azerbaycanda qalmaq və burada oynamaq daha yaxşıdır deyə seçdi. Və fikrimcə də düzgün qərar qəbul etdi. Və Kemal Mirzayev də artıq Azerbaycana qayıtmaq istəyir. Şempion az saytının xəbərinə görə Kemal Mirzayev konkret təklif də var. Zirə ilə danışıq aparır və əgər hər şey yaxşı getsə, o artıq yayda qayıda bilər Azərbaycana və Zirəyə keçə bilər. Məncə gəlsin. Çünki Kemal Mirzayev çox keyfiyyətli futbolçudur. Yəni fiziki keyfiyyətləri yüksək olan futbolçudur. Biraz belə deyək ki, psixoloji aspekti onun üzərində. Səfərdə özü elə vaxtilə Zirədə çıxış edə bilər. Psixoloji aspektdən Zirənin oyunçudur. Zirə yat klub deyil. Üzərində bəli-bəli çalışması gərəkən bir futbolçudur, amma potensial ki var, yəni idmançı potensialı yüksək olan bir futbolçudur. Hələ bizdə ümumiyyətlə 22-23 yaşdan sonra biz futbolçu, hələ 24 yaşa qədər də bəzən gənc deyə bilirik. Çünki futbolçu beyin baxımından Avropadakı futbolçuların idmançılara nisbətən gec açılır. Fantaziyalar gec açılır. Hətta bəzənin çox vaxt açılmır. Məsəl üçün Elşəni nəzərdə tuta bilərik biz. Çox keyfiyyətli, potensiallı futbolçu olsa da o mərhələni adlaya bilmədi. Nur Cəfərov ümumiyyətlə psixoloji cəhətdən də adlaya bilmədi. Elə gənc, böyük perspektiv vəd edən futbolçuları biz bu səbəblərdən itirmişik. Amma Kemal Mirzayevin hələ ki şansı var və mən elə bilirəm ki, o üzərində çalışsa, Zirəyə keçidi, onun üçün geri dönüş, geri addım olmayacaq. Çünki istənilən halda Ərəb ölkələrindən Azərbaycana gəlmək geri addım sayılmır. Mən elə gəlir ki, bunu da düz getdim, bu da əsas səbəblərdən biridir. Amma eyni zamanda burada iqlim şəraiti var. Yəni, nəzərə alaq ki, orada da yaşamaq o qədər də asan deyil. O iqlimə öyrəşmək asan deyil. Baxmayaraq ki, pul qazanmaq var, amma yaşamaq o qədər. Demək olar ki, ümumiyyətlə ilin 12 ayından 9-10-da, yəni bəli, həm də ki, ilin 12 ayının 9-10-da ümumiyyətlə Şaxta olanı çimərlik qeymində qarşılayan bir ölkədə. Bəli, yəni orada çölə çıxmaq ümumiyyətlə çətindir. Ona görə də bu cəhətdən də futbolçunun Kemal Mirzayevin qərarını düzgün başa düşmək olar, əgər qayıdarsa təbii ki. Və yerli futbol xəbərlərimizdən daha doğrusu sonuncusu, əslində bu o qədər də böyük müzakirəyə səbəb olacaq bir xəbər deyil. Qəbələnin icarə əsasında bilirik ki, İsrail Hapoel klubuna Kiryat Şimona təmsilçinə verdiyi bir futbolçu var, James Adeniyi. Çünki maliyyə məsələsində razılığa gələ bilməmişdi və müqaviləsi var idi. Belə olan və belə vəziyyətdə ən düzgün qərar icarəyə vermək olardı. Qəbələ də bunu etdi. Çünki müəyyən məbləğ də təbii ki, qazandı bunun müqabilində və Adeniyinin müqaviləsi, icarə müqaviləsi mövsümün sonunda başa çatır. Təbii ki, bu məntiqlə yenidən Qəbələyə qayıtmalıdır bu oyunçu, amma bu o demək deyil ki, o Qəbələdə qalacaq. Çünki yenə də burada maliyyə amilləri böyük rol oynayır. Birbaşa maliyyə amilləri rol oynayır. Çünki Adeniyinin yeri də qapadılıb, belə deyək. Yəni, kifayət qədər futbolçu gəlib o mövqəyə, o yer doludur. Adeniyi, yəni o heyətə necə düşəcək və mən bilən hətta Adeniyidən daha sərfəli məbləqlərə gələn futbolçular. Ərəbistan, yəni Ərəb klublarının onun təklifi olduğu bildirilir. Ona görə də Adeniyi özünə məncə futbolçu, klub axtarıb, bəlkə də hətta tapıb. Ona görə də bu müqavilənin, İzrail klubu ilə müqaviləsinin bitməsi məncə artıq Qəbələ ilə də yolların ayrılması deməkdir. Yəni, artıq hüquqi cəhətdən Qəbələ hər hansı bir bağlılığın qalması gözlənilmir. Çünki Adeniy Qəbələnin o dövründə gəlmişdi ki, büdcəsi indikinə nisbətən biraz yaxşı idi. Ona görə də indiki heyətdəki, o mövqeydəki olan futbolçulara müqayisədə Adeniy daha ödənəkli futbolçu sayılır. Bəlkə maliyyədə razılığa gəlsələr, onun Qəbələdə qalması daha yaxşı olar. Çünki heyəti tanıyır, futboluna bələddir, həm də uğurlu olub Qəbələdə. Amma maliyyə cəhətdən razılığa gələ bilməsələr ki, böyük ehtimalla bu gözlənilən deyil. Çünki Qəbələnin büdcəsi biz artıq məlumdur. Adeniyin də qeyri-rəsmi xəbərlərə görə transfer məbləği elə də aşağı deyil. Ona görə də mərkəz kifayət qədər indi Fransa çempionatından belə keyfiyyətli futbolçuları gətirib Qəbələ sərfəli məbləqlərə. Adeniyin mənə elə gəlir ki, yalnız bir şərtlə burada qala bilər. Müqaviləsində məbləği aşağı salarsa ki, bu da gözlənilən deyil. Ona görə də bunu asanlıqla, rahatlıqla deyə bilər ki, Adeniy böyük ehtimalla Qəbələni tərk edəcək. Futbolla bağlı bu qədər, bir qədər futbol.